Fevralın 15-dən Bakı və Sumqayıt şəhərlərində, o cümlədən Abşeron rayonunda yerləşən ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq mərhələsində tədris həftədə 2 dəfə, ibtidai təhsil müəssisəsində həftədə 3 dəfə, ümumi orta təhsil səviyyəsində isə həftədə 2 dəfə olmaqla dərslər ənənəvi formada bərpa olunacaq. 10-11-ci sinif şagirdləri hələ ki bütün dərslərini onlayn rejimdə də davam elətdirəcəklər. Bir də yaxşı xəbər odur ki, 15 fevral tarixindən məktəbə qədər təhsil müəssisələri, yəni uşaq bağçaları fəaliyyətini bərpa eləyir. Ali və orta ixtisas təhsili, peşə təhsili müəssisələrində də mərhələli şəkildə əyani tədrisə qayıdırıq. Burada vəziyyət belə olacaq ki, tibb, yaradıcılıq, mühəndislik və s. bu kimi ixtisaslar üzrə təhsil alan tələbələr laborator məşğələlər tələb olunan fənlər üzrə əvvəlcədən hazırlanmış cədvəllərlə əyani şəkildə işə başlayacaqlar. Onların mühazirələri, digər seminar və praktik məşğələləri isə əvvəldə olduğu kimi onlayn rejimdə hələlik davam edəcəkdir. Regionlara gəlincə, yuxarı sinif şagirdləri üçün ənənəvi dərslərə fevralın 8-dən start veriləcək. Bu da iki formada həyata keçiriləcək. Əgər məktəbin layihə tutumu və şagird sıxlığı fiziki məsafəni gözləməyə imkan verirsə, şagirdlər, 5-9-cu sinif şagirdləri həftədə 5 dəfə əyani formada dərslərə başlayacaqlar, necə ki əvvəllər bu proses gedirdi. Əgər həmin məktəblərdə layihə tutumu və şagird sıxlığı fiziki məsafəni gözləməyə imkan vermirsə, bu siniflər 2,5 qrupa bölünəcək və şagirdlər həftədə 3 dəfə məktəbə gələcəklər. Biz dərs planlarını, dərs cədvəllərinin nümunəsini hazırlayıb yerlərə göndərmişik və orada 5-ci, 9-cu sinif şagirdlərinin ortalama 32-35 saat dərsləri olur həftə ərzində və əgər onlar həftədə 3 dəfə dərsə gələcəklərsə, hər yarım qrup 15 saat əyani dərslə təmin olunacaqdır. Digər saatlar isə virtual dərslərə keçəcəkdir. Həmçinin 8 fevral tarixindən Təhsil Nazirliyinin tabeliyində olan, müstəqil binası olan Uşaq Gənclər İnkişaf Mərkəzlərində də məşğələlər bərpa olunacaq həftədə 2 dəfə əyani formada və burada da əgər binanın maddi texniki imkanı uşaqlar arasında fiziki məsafəni qorumağa imkan verirsə, bu məşğələlər həyata keçirəcəkdir. Təhsil Nazirliyinin Ümumi və Məktəbəqədər Təhsil Şöbəsinin müdiri Vəfa Yaqublu həmçinin qeyd etdi ki, peşə təhsil müəssisələrində də praktik məşğələlər tələb edən fənlər əyani formada keçiriləcək.